Bunlar dolar. Millet, xəbəriniz var, xəbəriniz var. Hamınızı təbrik edirəm yeri gəlmişkən. Neft 14 dollar. Yaxşı, Azərbaycan nefti 14 dollar. Bəli, bəli, 14.38. 14.78 idi axı. 38. Yani 14 də ne fark var? Sen de 78'i soğuşturma bu ördən. Yox. İndi kişi indi... artık 38. 14-38 olur. Rahim Bey keçdeki dahımdan ben 38 senti orada. Yo, indi onlar, ben neye göre dedim? Çünkü indi onlar hesablandı artık. Cemil Əlim. Cemil Əlim, şəxsən şəxsən mən də bugün sizdən təbrik qəbul edə bilərəm. Neft 14 dollara düşməyə münasibətilə. Hə, ad günüm olmasa da. Bu bilirsən, düzdür. Son həddi olsaydı təbrik eləmək olardı, amma son hədd deyil də. Sürüşmə prosesi. Sürüşmə prosesi. Sürüşmə prosesi. Sürüşmə prosesi.